Vasif Talıbova dərs demişəm. Dərsini oxumurdu, çox zəif idi. Bu sözleri Korona TV'ye deputat Fəzal Ağamalı öz müsahibəsində deyib. O Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbov barəsində danışıb. Vasif Talıbov kimi insanlarla mənim hər zaman məsafəm olub. Baxmayaraq ki, mən ona dərs demişəm. Tarix fakültəsini bitirib, dərs oxumurdu. Çox zəif idi, amma sakit biri idi, tərbiyəli idi. İndiki həyat yoldaşı sinif nümayəndəsi idi. Sonra evləndilər. İnzibati həbsdə olan Müsavat Partiyasının və Milli Şuranın üzvü Tofiq Yaqubluya saxlandığı Daxil İşlər Nazirliyinin inzibati həbs olunanların saxlanma məntəqəsində öz vəkili Bəhruz Bayramovla konfidensial görüşə imkan yaradılmadığı bildirilir. Bu barədə Tofiq Yaqublunun qızı Nicar Həzi məlumat verib. Onun sözlərinə görə yanvarın 3-də vəkil Tofiq Yaqublunun Bəhruz Bayramovla görüş zamanı polis əməkdaşı otaqda onların yanında duraraq konfidensial görüşlərinə mane olub. Bu orada böyük gərginliyə səbəb olub. Tofiq Yaqublunun haqsız günahsız yerə həbs etdikləri azmış kimi hələ də təcridxanada da ona rahatlıq verilmir. Təcridxanada baş verən kobud qanun pozuntusu ilə bağlı məhkəməyə müraciət ediləcək. Məsələ ilə bağlı Daxil İşlər Nazirliyindən münasibət öyrənmək mümkün olmayıb. Xatırladaq ki, Tofiq Yaqublu dekabrın 23-də Bakının mərkəzində İctimai fəal Bəxtiyar Hacıyevin azadlığa buraxılması tələbi ilə keçirilən etiraz aksiyasında saxlanılıb. Həmin gün Səbəli rayon məhkəməsi onu xırda xuliqanlıq və polisə tabi olmamaq ittihamı ilə 30 sutka həbs edib. Ətin kilosu 20 manatdır. Yağ 20 manatdır. Normal tekson yemirsənsə. Ondan sonra bunun yağı var, şabaldı var, hər şeyi var, toyuğu var. Nə bilim, çox şey, say ki say. Çoxdur. Bayram süresində işləməyən bir insan üçün çox çətindir. Uşaq pulu almadığı, iki oğlum əsgərdir. Onlar hərbi hissədədir, ikisi dövlətə xidmət eləyir. İşləmir, maaş yox. Əlbəttə ki, uyğun deyil. Dövlətimiz heç bir qadını, tək qadınları nəzərə almır, uşaq pulunu nəzərə almır. Heç birini. İndi mən dilendim o buradan. Qızdan istədim. 50-60 yıl pul verdim. Yox, pulum yoxdur, evə qeydim. Səsini vəziyyətim. Gəlmişəm bura poliklinikaya, evə qeydə bilmirəm, qalmışam. Ondan bana dələni dələni yedirəm aşağı.